Azərbaycan və Türkmenistan arasında Xəzər dənizində dostluq yatağının karbohidrogen ehtiyatlarının birgə kəşfiyyatı, işlənməsi və mənimsənilməsi haqqında anlaşma memorandumunun imzalanması olduqca mühüm hadisədir. Bu istər iki dost və qardaş ölkənin enerji sahəsində əməkdaşlığının möhkəmləndirilməsi, istərsə də bütövlükdə regionumuzda yeni tərəfdaşlığın və tranzit kommunikasiyalarının inkişaf perspektivləri baxımından əhəmiyyətlidir. Memorandum həm də Xəzər ekvatoriyasında yeni tərəfdaşlıq və əməkdaşlıq platformasının yaradılması ilə əlamətdardır. Memorandum imzalanması şübhəsiz ki, tarixi hadisədir. Azərbaycanın neft-qaz strategiyasının inkişafında mühüm əhəmiyyətə malikdir. Çünki söhbət kifayət qədər böyük ehtiyatlara malik yataqlardan gedir. Nəticədə Azərbaycanın hələ uzun müddət Xəzərin iri karbohidrogen hasilatçılarından biri kimi öz mühüm geosiyasi mövqeyini qoruyub saxlamaq imkanı əldə edəcəkdir. Digər tərəfdən yataqdan hasil olunacaq neft və qaz Azərbaycanın mükəmməl və əhatəli infrastrukturu və ixrac şəmərləri vasitəsilə daşınacaqdır. Bu da neft və qaz ixracatçısı olan Azərbaycanın həm də tranzit kimi öz əhəmiyyətini artıracaqdır. Xatırladım ki, keçən ilin sonlarında TAP layihəsinin tamamlanması ilə Azərbaycan Xəzər dənizinin enerji ehtiyatlarını Avropa Birliyi ölkələri üçün tam əlçatan etdi. Bu uzun illərin əməyi, Prezident İlham Əliyevin gərgin səyi və siyasi nüfuzu hesabına əldə edilmişdir. Sənədin imzalanması Azərbaycanla Türkmənistan arasında nəqliyyat kommunikasiya sahələrində də əməkdaşlığın yeni mərhələyə qaldırılmasına çox önəmli addımdır. Siz deyir ki, yataqla bağlı mübahisə iki ölkə arasında bir çox digər sahələrdə əməkdaşlığın dərinləşməsinə də mənfi təsir göstərirdi. İndi isə Azərbaycanla Türkmənistan arasında heç bir anlaşılmazlıq qalmır artıq. İki ölkə arasında Xəzərin dibindən keçən yüksək həcmli informasiya ötürmək qabiliyyətinə malik olan optik kabelin çəkilməsi layihəsi də mövcuddur. Bu layihə Azərbaycan üçün 21-ci əsrin əsas məhsulu olan informasiyanın tranzitindən mühüm gəlir əldə etmək imkanı yaradacaqdır. Çünki gələcək birbaşa informasiya əsridir və qərb və şərq arasında informasiya tranzitində Azərbaycanın belə bir infrastruktura malik olması ölkəmizin bir tərəfdən bu layihənin bir tərkib hissəsi kimi mühüm gəlir əldə etmək imkanı yaradacaqdır. Digər tərəfdən nəzərə alsaq ki, Şərq və Qərb arasında İpək yolunun bərpası ilə yüklərin daşınması ilə bağlı ciddi potensial da mövcuddur. Buna görə Azərbaycan və Türkmənistan arasında əlaqələrin inkişafı və hər hansı bir anlaşılmamazlığın qalmaması hər iki ölkənin iqtisadiyyatının güclənməsi baxımından da çox mühüm əhəmiyyət kəsb edir. 44 günlük müharibənin nəticəsi kimi Zəngəzur vasitəsilə də Türk dövlətlərin birləşməsi Türk dilli xalqların bir-biri və dünya ilə inteqrasiyasında mühüm mərhələ başlatdır. Bu mərhələdə iqtisadi imkanların artması son nəticədə vətəndaşların da maddi rifah halının daha da artmasına və onların sosial qayğılarının daha güclü həll olmasına gətirib çıxardacaqdır. Memorandumun imzalanmasını Türkiyə Xarici İşlər Nazirliyi də alqışlayıb. Nazirlikdən bildirilib ki, anlaşma memorandumunun imzalanmasını məmnuniyyətlə qarşılayırlar.